Aslan müəllim, səhiyyədə olan problemlərlə bağlı hansı vasitələrlə müraciət etmək olur, hansı vasitələrlə problemi həll etmək mümkündür? Səhiyyədə bilirsin, konkret bir halı çəkməklə, o yaxud şikayət etməklə düzələn deyil. Birinci sistem dəyişməlidir. Yəni, məcburi sığorta olmamış səhiyyədə heç nə dəyişən deyil. Bir gün Azərbaycan səhərsi qədər korrupsiyaya uğramış ikinci bir sahə yoxdur. Demək olar ki, bütün o dövlət müəssisələrində hamısında pulsuz deyək, tibbi yardım elan olunsa da, Azərbaycanda bir dənə də pulsuz tibbi yardım göstərən müəssisə yoxdur. Və bunun, məsələn, ən əsası, deyək, ixtisaslaşmış bizdə Milli Onkologiya Mərkəzi var. Mən uzun müddət Milli Onkologiya Mərkəzi ilə bağlı araşdırmalar aparmışam və orada sadəcə baş verənləri bir verilişdə yox. Mən bir dəfə jurnalistlərə də müraciət elədim, dedim ki, Azərbaycanda hansı faciələrin yaşandığını tarixə həkk eləmək üçün bir nəfər gedib bircə gün Milli Onkologiya Mərkəzində baş verən faciələri qələmə alıb, onu bir ya, ya şey, bədii əsər formasında, ya film formasına salsa, bu mən əminəm ki, min illər boyu tarixdə qalacaq. Ona görə ki, bu günlərim rəsmi məlumatlara görə 50 mindən artıq onkoloji xəstə var. Onkoloji xəstələr də əsasən kasıblar arasında yayılıb və bunların da pulları yoxdur. Və bir gün onkoloji xəstə də bu elə bir xəstəlik deyil ki, onu yola verəsən. Yəni onun o şiddətli ağrılarının qarşısını almaq üçün ən azı ağrı kəsicilər, şualar, ximiyoterapiyalar lazımdır. Bunların isə hamısı pulla, özdə bu az pul olmur, külli miqdarda vəsait olur. Ora məsələn, elə bir deyək, müayinə var ki, o müayinə 1500-2000 manat arasıdır. Və insanlar bunu keçmək üçün evlərini gürov qoyublar. Bu dəqiqə həmin onkoloji xəstələrin çoxlu sayda qohumları, yaxınları evlərini itirmək təhlükəsi qarşısında. Hərçənd ki, dövlət hər il Milli Onkoloji Mərkəzi 50 milyon manata yaxın pul ödəyir ki, həmin xəstələrə pulsuz tibbi yardım göstərsin. Ona görə bu kökünü dəyişməmiş, bunu deyək, həkim səhlənkarlığı, yaxud rüşvət epizodları ilə bağlı ayrı-ayrı prokurorluğa, polisə, məhkəməyə müraciət etməklə düzələn deyil. Bu, ümumi problemdir. Aslan mənim, qeyd etdiyiniz kimi səhiyyə sahəsində rüşvət, korrupsiya ən geniş yayılmış sahəmiz buradadır və insanlar səhiyyə sahəsində qarşılaşsa problemə bağlı, qaynar xəttə kimisi müraciət, kimisi sosial şəbəkələrdə yazar. Bunun bir nəticəsi, bir təsiri olur mu? Bilirsiniz, onun nəticəsi, təsiri bu və Azərbaycanda təmir işləri necə aparılır? Alababadda üstü bəzək altı təzək. Məsələn, kosmetik xarakteri daşıyır. Mən Milli Onkologiya Mərkəzi ilə bağlı onlarla yazı, araşdırma, video materialı yaydım. Onun nəticəsində sadəcə bəzi qiymətlərdə cüzi deyək, indirimlər oldu. Amma həmin faciələr, rüşvətlər, korrupsiya orada yenə davam edir. Asan xidmət, Aslan mənim, nə qədər asan xidmət xidmət sahələni əhatə edə bilir və bu sahədə həqiqətən korrupsiyanın qarşısını alına bilibmi? Mən sizə bir şey deyim də, birinci asan xidmət bu ölkədə yeganə sahədir ki, orada korrupsiya, rüşvət yoxdur. Yəni bu yeganə sahə. Asan xidmətin yəni yaxşı tərəfi ondandır ki, tez, rüşvətsiz, maniyyəsiz, əsəbsiz insanlar problemlərini həll edir. Problem ondadır ki, asan xidmət bütün sahələrə əhatə etmir. Məsələn, bir gün nərim deyək, asan xidmətlə yanaşı onlarla notariat kontorları, onlarla deyək, qeydiyyat şöbələri fəaliyyət göstərir və onlara büdcədən dövlət vəsaiti hesabına 100 milyonlar ayrılır. Yəni, bunlar hamısı ləğv verməlidir. Paralel fəaliyyət göstərməyin heç bir mənası yoxdur.
İkinci bir tərəf odur ki, asan xidmətə hələ onlarla sahə var ki, onları məmuniyyətlə asan xidmətə vermək olar. Məsələn, dövlət avtomobil mühəndisliyinin bir əksər fəaliyyətini, Ədliyyə Nazirliyinin əksər fəaliyyətini, çoxlu sahələri, deyək ki, Sosial Müdafiə Nazirliyinin əksər növ fəaliyyətlərini oraya aid etmək olar, amma sadəcə ölkədə o formalaşmış klanlar, korrupsiya bossları buna imkan verir. Asan xidmətin bir faciəli tərəfi də ondadır ki, həm faciəli, həm nümunəvi tərəfi ondadır ki, Azərbaycan hakimiyyəti bütün dünyaya aşılamaq istəyir ki, Azərbaycan xalqı ilə korrupsiyasız sistem mümkün deyil, yəni işləmək mümkün deyil. Bu xalq korrupsiyaya bəziləri hətta deyirlər ki, bu az qala bizim adət ənənədir ki, hörmət etmək, rüşvət almaq, rüşvət vermək. Amma asan xidmət nümunəsi göstərdi ki, bu xalq şərait yaradılanda, imkan veriləndə korrupsiyasız, rüşvətxorsuz dünyada ən gözəl sistem yaradır. Məsələn, tam səmimi deyirəm ki, məsələn, Azərbaycanda asan xidmətdə olan bəzi deyək, həyətə keçirilən əməliyyatlar Avropa ölkələrindən daha tez keçirilir. Başqa məsələ ki, asan xidmətlə bağlı olan bir problem nədir? Bir çox hallardan, deyək, dövlət rüsumları həddən artıq şişirdilmişdir. Amma dövlət rüsumları aşağı salınmalıdır. Aslan bəyəm, izləyicilərin bizdən təsəssüs soruşduğu bir məsələ var asan xidmətlə bağlı ki, Filan xidmət, asan xidmətdə həyata keçirilirmi? Filan xidmət, o xidmət, bu xidmət. Konkretləşdirsə, hansı xidmətlər hazırda asan xidmətdə mövcuddurlar? Yəni, onun da sadalamaq çox doğrudan bu dəqiq xidmət, asan xidmət. Əsas... Şəxsiyyət vəsiqələrinin verilməsi, pasportların verilməsi, etibarnamələr verilməsi, nikahların qeydə alınması, vərəsəliyin bir çox problemləri bu dəqiq orada həll olunur. Yəni, sonra bir çox sənədlərin dəyişdirilməsi orada həyata keçirilir. Qeydiyyat haqlarının bir çoxları orada həyata keçirilir. Ona görə indi tam onu sadalamaq mümkündür. Aslan mənim, Bakı və Bakı ətrafı ərazilərdə söküntü işləri aparılır və bu söküntü işlərini icra hakimiyyəti və digər qurumlar onlara dəndirir ki, həmin evlərin sənədləri yoxdur. Sənədsiz evlərin məsələsi necə həll olunmalıdır? Mən əgər ailəsinin arxivindən baxsaz, təxminən bir 8 il, 7-8 il bundan qalaq Azərbaycan Respublikası Prezidentinin bu barədə göstərişi olmuşdu ki, bütün bu sənədsiz, qanunsuz tikili adlanan evlərin sənədləri verilsin. Yenə deyirəm, ailəsinin arxivindən baxsaz, mən orada demişdim ki, Prezident göstəriş versə də bu mümkün olmayacaqdır. Mümkün olmayacaq ona görə ki, Azərbaycanda bu dəqiqə yəni rəsmi hakimiyyət strukturlarının etirafına görə 500 mindən artıq qanunsuz tikili var. 500 mindən. Bu 500 min tikilinin deyək bu rüşvət məbləğini hesablasaz, mən onu da hesablamışdım, təxminən 5 milyard manat civarında rüşvətdir. Və bu məmur korpusu o 5 milyard manatdan keçməyəcəkdir. Və onda da izah elədim ki, bu məmur korpusu bunu maksimum uzatmaq istəyəcək və uzatmaqda da davam edir. Bir o keçirilən söküntülər bilirsiniz nə ilə bağlıdır. Həyətə keçirirlər, Bakı şəhəri ətrafında söküntülər. Onu gördük ki, onlar qalırsın. Sadəcə başqalarının gözünü qorxudub onlardan rüşvət almaq üçündür. Azərbaycanda yadda saxlayın. Daşı daş üstünə qoymaq mümkün deyil. Əgər bu barədə yerli deyək, icra hakimiyyəti nümayəndəsinin, bələdiyyənin, polisin, JEK-in, Bakı icra hakimiyyətinin bu strukturlara razılığı olmadan daş daş üstünə qoyulmaz. 5-ci, 10-cu mərtəbədə balkonu şüşəbənd eləmək istəyənlər dərhal gəlib onun önünü kəsirlər ki, rüşvət verir. Hamısı bu cür. Bu, Azərbaycanda bir
rüşvət mexanizmidir. Özdə bilirsiniz bu öz elə imtinasız yəni daimi 24 saat işləyən rüşvət mexanizmidir. Necə olur? Bir icra hakimiyyəti gəlir, rüşvətini alır, icazə verir sənədsiz. Sabahsı günü icra hakimiyyəti nümayəndə bunları işdən çıxardır, yerinə başqası gəlir, o gəlir deyir, mən yenə uçururam. İnsanlar isə rəsmi gedib almaq mümkün deyil. Mən sizə onu tam ciddi ilə deyirəm. Ona görə ki, mexanizm var, qanunvericilik göstərir. Mən özüm Sulutəpədə daim uşaqlarının özəl torpağında iki mərtəbəli, yəni balaca həyat evi tikmək üçün bütün rəsmi sənədləri təqdim hazırlamaq üçün mən 2 ilə yaxın əziyyət çəkdim. O dövr onu Binəqədi icra hakimiyyətində işləyən Alı Qocayev idi, səhv etmirəsi, belə bir adam idi. Axırı mən o məsələni ictimailəşdirəndən sonra öz həllini tapdım. İndi mən ölkədə tanınmış vəkil hüquqlarını bilən, əgər bunu rahat yolla edə bilmədimsə da, başqa heç cür etmək mümkündür. Həmin elə Sulutəpədə mənim daimin evim var. 7 ildir mən həmin evin özəlləşməsində məşğulam. Bütün məhkəmələri keçmişəm və yenə sona çatdıra bilməmişəm. Bugün də həmin sənədlər Bakı reyestr xidmətindədir. İndi güya bu günlərdə sənəd alasıyan bəlli deyil. O da böyük mübahisələrdən, 100-dən artıq şikayətlərdən sonra. Yəni bu hamısı bu təsadüf olan deyil. Bu xüsusilə məmur sinifi üçün yaradılmış yem yeridir. Və bunu ən üst qatında hakimiyyət rəsmiləri gözəl bilirlər və bunu göz yumurlar. Onu görə ki, bu məmur korpusu bu hakimiyyəti saxlasın deyə bunların hər biri çirkaba bulaşmalıdır. Çirkaba bulaşmanın da ən yaxşı yolu. Ona görə bu dəqiqə Azərbaycanda istənilən o deyək, zəncirin ən aşağı həlqəsində olan məmuru istənilən dəqiqə həbs etmək olar. Ona görə bunların səhəri rüşvətlə başlayır, axşamı da rüşvətlə qutarır. Yəni qanunu pozmaqdır. Aslan bəy, hökumət qeyri-neft sektorunu inkişaf sahələrinə bir kimi turizmi görür. Asan viza. Asan viza nədir? Bu necə əldə etmək olar? Bilirsiniz, mən yenə deyirəm. Asan viza əlbəttə ki, müsbət addımdır. Yəni, asan viza nə deməkdir? Yəni, asan xidmətə verilir, bu viza məsələsi alınması tezləşdirilir. Yəni, əgər səfirliklər bizim verirdi sana, rüşvət hesabına, Azərbaycan bədbəxtçiliyi odur ki, Azərbaycanın Avropanın köbəyində oturan səfirləri orada da rüşvət xorluqla məşğuldur. Orada da vizanı elə belə vermirlər. Yəni, burada bu rüşvətin mexanizmi götürdülər. Amma tək asan viza ilə Azərbaycanda turizm inkişaf etdirmək mümkün deyil. Bunun bir çox, deyək, maniyələri var. Bir Azərbaycanda, məsələn, turizm üçün gözəl infrastruktur var, gözəl təbiətimiz var, ondan başqa gözəl insanlarımız var. Yəni, turistlər də yəni, xoş niyyətli insanlar olan yerlərə gedərlər və bizim insanlar da xoş niyyətlidir. Bizim insanlar sadəcə qazanmaq üçün, işləmək üçün nəyə desən hazırdırlar. Amma bugün turizmə ən böyük əngəl Cahangir Əsgərovun monopoliyasıdır. Dünyanın hər yerində turizmi inkişaf etdirməyin birinci yolu infrastruktur, yəni nəqliyyat daşımalarının ucuzlaşdırılmasıdır. Azərbaycanda da bu sahədə daşımanı özəl, üzr istəyirəm, inhisarçı azal həyata keçirilir. İnhisarçı azal da İndi bir müddət bununla bağlı da mənim çoxlu sayıdə araşdırmalarım olmuşdu. Yadınızdadırsa da bir vaxt sxem verdim ki, Azərbaycanda qiymət və qonşu Gürcüstanda qiymətlər və müqayisədə Gürcüstan bizdən 2-3 dəfə, 2-3 dəfə ucuz oldu. Və Gürcüstanda da turizm ona görə inkişaf elədi. Saakaşvili gələn kimi low-costerları buraxdı, yəni ucuz hava xəttlərini və rəqabət şəraitində. Kim ucuz təşkil edəcək onu?
Amma Azərbaycanda deyər Cahangir Əsgərov heç kimə rəqabəti vermir. Ona görə də bu yaxınlarda mən Facebook səhifəmdə də yaydım. Məhz həmin o pulların hesabına Cahangir Əsgərov həyat yoldaşı Batumidə 40 milyonluq otel tikdiribdir. Bizim pulları oğurlayıb, bizi turizmdən, iş yerlərindən məhrum edib və bu pulları da aparıb qonşu Gürcüstana yatırıbdır. Mən orada da qeyd eləmişdim. Cahangir Əsgərovun özü Xəzər dənizi boyu kilometrlə Xəzər dənizinin sahilini zəbt edib, fasarlayıb insanların üstünə qapalıdır. Amma həyat yoldaşının adını olan mehmanxana orada bir dənə hasar yoxdur. Yəni bu xalqa bundan artıq həqarət etmək olarmı? Mən Azalla bağlı onlarla dəyişik nümunə gətirə bilərəm. Amma dediyim odur ki, bu dəqiqə turizmi doğrudan bu hakimiyyəti inkişaf etdirmək istəyirsə də, birinci, hava daşımalarında, hava sərnişin daşımalarında qiymətləri düzlaşdırmalıdır. Aslan Məlim, yaxın keçmişin müzakirə olan məsələlərindən biri də o idi ki, hüquqşünasların fəaliyyətini məhdudlaşdırılması, konvensiya edən dəyişikliklərlə, Məhkəmədə təmsilçilik qurumu qərarından sonra bu sahədə vəziyyət necədir? Vətəndaşlar öz hüquqlarının müdafiəsində inkişaf var, yoxsa əksi var? Bilirsiniz, indi siz təsəvvür edin də, yenə rəsmi strukturların etirafına görə 10 minə yaxın hüquqşünas nümayəndəlik institutunda işləyirdi, vətəndaşlara xidmət göstərirdi. Bunları bir dənə qərarla ləğv elədilər. Və mənim bildiyimə də bu müddət ərzində ləğv olunandan haradasa da 500-ə yaxın əlavə vəkil qəbul olunubdur. 10 minin yerini 5 min əvəz edə bilərmi? Hər əvvəl deyək, vəkil bir işə 300-500 manata çıxırdı sana. İndi mən bu yaxınlarda qiymətləri işitdim ki, 2000, 3000, 5000 manat. Ümumiyyətlə, savadı anlayış olmayan. Və, amma sizə bir şey deyim, vəkilliyi bilmək üçün sadəcə o vəkillik kollegiyasının idarə heyətində kimlər təmsil olduğunu siz araşdırın, onların keçmişinə baxın, fəaliyyətini izləyin, ondan sonra görəsiniz. Bu sadəcə nümayəndəlik institutu haqqında çoxlu sayda o boşboğazlıqlar olsun, onun bizə məqsədi var idi. Yəni bu sahəni də inhisara almaq. İndi görürsünüz, düşürlər qapı-qapı, harada kim yazıbdır vəkil, elan cırırlar. Hazır vəkilliyi o cür inkişaf elətdirmək olur. Vəkillik, bir vəkillik rəqabət əsasında formalaşmalıdır. İnhisar əsasında yox. Siz şərait yaradır. Vəkilliyə deyək ki, qəbul göstərici savaddırsa da gedib orada ən yüksək bal toplayanların bəziləri var ki, şifahi danışıqdan keçir. Mən bu yaxında bir realçının yazısını oxudum. Yəni, bu ağlamalıydı. O, realçı olduğuna görə, yəni, başqa düşərgə olduğuna görə özü birbaşa, yəni, özdən dəhşətlisidir ki, həmən cavan özü də bunu anlayaraqdan, əvvəlcədən gedir, xahiş edir. Ki, bax, mən düşüncəmdən, dünya görüşümdən imtinə eləyəcəm, məni vəkilliyə qəbul edin. Yenə qəbul edə bilər. Mən bu barədə mövzuda çox danışmaq istəmirəm, ona görə ki, mən 96-cı ildə vəkilliyə gəlmişəm, artıq 97-98-ci ildə mən vəkilliyin inkişafı ilə bağlı daimi təşviflərlə çıxış eləmişəm. Ona görə məni iki dəfə vəkillikdən xaric eləyiblər, dəfələrlə töhmət veriblər. Hər sənd ki, bəlkə Azərbaycan vəkilləri üçün də mən yeganə vəkiləm ki, kimin haqqında müştəri tərəfindən şikayət yoxdur. Amma bilin, axı, bilin, həmin o nümayəndələr içində dəllallıqda ən böyük ad çıxartmışlar, hamısı vəkilliyə qəbul olunacaq, onu sizə söz veririm. Buna əmin olun. Olun. Təşəkkürlər, Aslan. Sağ olun. Sağ olun, vaxtlarınız. Sağ olun, Aslan.